He kardeşler. Tezden çakırı şey eləmirdim. Qarmağı attım 5-10 dəqiqə olar bircə dənəsini çıxartdıq. O da bir şey bir usaçdı. Ləzzətli. Maşallah, maşallah. Maşallah, maşallah Tal kardeş. Əla. Əla. Geçek. Çulağa yakın var. Əla da əla. Super. Super. Oldu. Ardı gelsin kaka, ardı gelsin. Amin, amin. Götür. Gittik. Gittik bir durum böyle değil. Yok geldim gördüm ki vurdu. Dayandı sonra. He sonra dayandı. Götürdü dayandı da. He. Nuruş kardeş. Axır ki bayaqdan gözlürdük yine sit elədik. Yendir aşağı onu biraz. Yendir aşağı. Yendir aşağı. Yendir aşağı. Geçek bir usaş. Ləzzətli. Görsən. Onu oradan çıxar. Onu oradan çıxar. Oradan çıxar. Ay sağ ol. Yavaş elin göz, elin göz, elin göz, elin göz. Yenə tu, hə, bıraxdı. Bıraxdı, bıraxdı. Dən. Bıraxdı, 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 bıraxdı. Gözü konkret edilsin, ha? Gət bura. Bunu işte bura, bunu götürür. Qarmağın da çıxdı ha. Qarmağın da çıxdı. Lazımdır gəl bura. Qulağından keçirəcəm soxtub da ağzından. Ara bırakır. Qəşək. Qora gəlib çaldıcım. Tal nətərdi? Hə Nuruş kardeş. Qəşək. Şirin alın gəlsin kardeş. Sağ ol qaqa, sağ ol. Axır ki yerə bayaqdan gözləyirik. Götürdü də. Arda gəlsin, hamıya qismət olsun. Hə, qardaşlar, axşam üstüdür. Bir dənə usasımızı təzdən çıxartdıq. Amma çəkə bilmədik. Qəşəng yerdən ilişib. Maşallah olsun. Hər tədən ilişib. Çıxart görüm. Gözlə, yəni əlini gözlə. Əlini deşərik qalmaq. Qulağından tut. Yavaş, qəşəng, qəşəng. Qardaşlar, rahat bir 2 kilo var rahat. 2 kilodan çoxdur. 2 kilo yarımdır. Ay, hər tərəfi kimi. Belinə də kimi. Əla, əla, super. Ay, düş yerdə. Hə, o şeyərdən işi hara buraxır. Bu şeyərdə deyir, kədədir də şəhərdədir. Hə, şey deyim. Onun nətər çıxardım. Yox, deyir, görmə. Bu çərdə də o. Bəlim, çox olabilərsiniz. Hə, Nuruş kardeş. Gülübə. Təqdim elə özünü. Ha? Əlini gözlə bir dənə onu çıxart. Bunu pek edir burada. Nədən görür mən çıxarda bilərəm? Yaxındadır. Nədən görür mən çıxarda bilərəm? Olur qarmaq əlimə girir. Yaxındadır gözlə deyir şuna. Gəl kəsək oradan. Hə, kəs onu. Gəl çıxar qalqın. Üstədə, üstədə. Üstədə, üstədə. Qaldı əlinə, qaldır əlinə, qaldır əlinə. Qaldır. Qəşək. Şirin ağızdan. Şirin ağızdan. Şirin ağızdan. Qismət olsun. Sağ ol, sağ ol. Allah bol eləsin. Sağ ol. Oldu. Ardı gəlsin, ardı.